Ötən gecə Kəlbəcər rayonu istiqamətində ermənilərin növbəti təxribatı bir daha onu göstərdi ki, Paşinyan rejimi Soçi görüşündə əldə olunan razılaşmaya əməl etmək niyyətində deyil. Bunu Reala millət vəkili Cavid Osmanov dedi. 26 noyabr 2021-ci il tarixdə Soçidə keçirilən üçtərəfli Azərbaycan və Rusiya prezidentlərinin və Ermənistanın baş nazirinin görüşünün məhz əsas məqamlarından da, məsələlərindən də biri bölgədə insidentlərin qarşısını operativ almaq məqsədi daşıyırdı. Eyni zamanda Soçi görüşü xüsusi vurğulamaq lazımdır ki, Azərbaycanın növbəti diplomatik uğuru ilə nəticələndi. Çünki burada verilmiş qərar sərhədlərin təcili olaraq delimitasiyası və demarkasiyası məsələsi, dəhlizlərin açılması və xüsusən Zəngəzur dəhlizinin açılmasının həyata keçirilməsi və bütün bunlar əlbəttə ki, Ermənistanı ciddi narahat etməyə bilməz. Əslində, bu günlərdə Ermənistan tərəfindən təxribatların törədiləcəyi hardasa görsənən bir məsələ idi. Birincisi, onu qeyd etmək lazımdır ki, Ermənistan çox böyük ümidlərlə 15 dekabrda keçiriləcək Brüssel görüşünə hazırlaşırdı, amma Soçidə baş tutmuş görüş artıq Ermənistanın bütün ümidlərini iflasa uğratdı. Millət vəkili əlavə etdi ki, sərhəddə baş verən erməni təxribatı onu deməyə əsas verir ki, Ermənistan tərəfi Soçi bəyanatının ciddiliyini tam dərk etmir. Bu da Ermənistan üçün sonu yaxşı olmayan nəticələrə gətirib çıxara bilər. Ermənistan yaxşı anlamalıdır və başa düşməlidirlər ki, Azərbaycanın bir səbir kəsası var və o səbir kəsası dolduqda artıq Ermənistan ötən ilin sentyabr ayının 27-sində başlanan və 44 günlük vətən müharibəsində Azərbaycanın nəyə qadir olduğunu göstərdi və düşünürəm ki, Ermənistan belə təxribatlar törətməklə nəinki nəyəsə nail ola biləcəklər. Tam əksinə, özlərini daha acınacaqlı və rəzil duruma salacaqlar. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən dekabrın 8-də Kəlbəcər rayonu istiqamətində növbəti təxribat nəticəsində hərbi qulluqçumuz əsgər Əliyev Asif Adiloğlu şəhid olub.